Yaponiyanın mərkəzi Fukui prefekturasında 120-dən çox insan lisan yağışları nəticəsində meydana gələn torpaq sürüşməsi səbəbindən təcrid olunmuş vəziyyətdə qalıb. Bu barədə NHK telekanalı xəbər verib. Bildirilir ki, Otani və Takasu Dağ kəndlərində torpaq sürüşməsi yolları dağıdıb. Ümumilikdə 61 ev və 121 nəfər təcrid olunub. Buna başqa, Fukui-də güclü yağış səbəbindən yerli hökumət 16 bölgədə təxminən 64 min insanın təxliyəsi üçün əmr verib.